uçaklar. Necəsiz? Məktəbdə ötür darıxmısınız mı? Deməli uşaqlar, sizin məlum məsələ ilə bağlı, elə sizin də bizim də məktəbə gəlmədiyimizə görə belə qərara gəldik ki, onlayn dərslərə başlayaq. Həm siz vaxtınızda səmərəli istifadə edəsiniz, həm də belə deyək də, dərslərdən geri qalmayasınız. Ona görə də uşaqlar, mart ayında bizim ilk mövzularımızdan yavaş-yavaş, yəni hər dərs, onlayn dərsdə bir mövzu öyrənəcəyik. Diqqətlə qulaq asın, sizlərə indi bir video göstərəcəm. Həmin videoya diqqətlə baxın, çünki sonra suallarım olacaq ondan bağlı sizə. Diqqətlə, hamı ekranı görürüm uşaqlar? Aha, lap yaxşı. Uşaqlar, yəqin ki, hamı izləyə bildiniz, deyilmi? Aha. Deyə bilərsinizmi, bu hansı filmdən idi? Aha. Yəqin internet problemi olan uşaqlar görə bilmədi, səs də işlə bilmədi. Aha. Yəni, gördükləriniz əsasında ən azından Yusif hansı filmə aid olduğunu bildi və səsləndirdi. Uzaq Sahillərdə filmindən birisi idi. Bu filmdə Mehdi Hüseyinzadənin obrazı var, düzdürmü? Sizcə bu film hansı hadisəyət olub? Aferin, bəli, İkinci Dünya Müharibəsinə həsə olubdur. Uşaqlar, İkinci Dünya Müharibəsi haqqında məlumatınız olan var. Aha, başqa fikir olan var. Cəvahir, Gülfər, siz nə deyə bilərsiniz İkinci Dünya Müharibəsi haqqında? Fikriniz var nəsə? Uşaqlar, nəzrin, bir-birimizə burada dərsdən fərqli olaraq onlayn dərslərdə biraz qarışıqlı olur, səs qarışıqlı. Ona görə mən kimə müraciət edəsəm xahiş edirəm, o cavab versin ki, belə deyək də, bir-birimizə eşidə bilək, həm də əgər sizin də söz demək, belə deyək, fikrinizi bildirmək istəyirsinizsə, müraciət edin, sonra deyin. Olarmı? Aha. Cəvahir Gülfən, nə deyə bilərsiniz İkinci Dünya Müharibəsi haqqında? Aha. Aha, kifayətdir, oldu, çox sağ olun. Muğamov Yusif, bizim Yusiflərin ikisi də burada iştirak edir, ona Yusif əzizə müraciət edirəm. Yusif, İkinci Dünya Müharibəsində iştirak edən dövlətlərdən hansılarını adını çəkə bilərsən? Muğamov Yusifdən soruşuram, sənin ola bilsin mikrofonun bağlıdır. Onu aç, səsini işlə bilmirik, Yusif. Kompüterin ekranında mikrofon işarəsi var, onun üzərində vur, açılsın.
Yusuf, sen mikrofonu açana kadar biz o bir uşaqlarla danışaq, sonra sənə yeniden qayıdarıq, olar mı? Uşaqlar, belə bir ümumi sual verirəm. Neye göre bu müharibə ikinci dünya müharibəsi adlanır? Aha. Bəli, birinci dünya müharibəsi haqqında keçmişik. Aha. Cəvahir, çox yaxşı məlumatlar verirsən. Təəssüf ki, internetin zəif olduğuna görə biz hamısını eşidə bilmirik. Ona görə xahiş edirəm. Cəvahir Gülten, siz mesajla yazıp gönderin siz öz fikirlərinizi, olar mı? Mesaj bölümünde, burada chat istedim. Aha. Bəli. Bəli. Aha. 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 Bəli, düzdür. Bütün dünya ölkələrini demək olar ki, əhatə etdiyinə görə dünya müharibəsi adlanır. Artıq birinci dünya müharibəsi oldu, onun haqqında məlumatınız var. Bu tarixdə baş verən dünya ölkələrinə hədəfin ikinci müharibə olduğuna görə ikinci dünya müharibəsi adlanır. Uşaqlar, istəyirəm sizə fərdi tapşırıqlar verəm. Hər biriniz chat hissəsində mesajlara baxın. Səsləndirməklə yanaşı tapşırıqları, fərdi tapşırıqları sizə mesajla göndərirəm. Deməli, 3 tapşırığımız olacaq. Və hər 3 tapşırıq sizin hər birinizə aiddir. Deməli, uşaqlar, artıq cavablarınız hazırdır, göndərmişsiniz mesaj bölümünə. Bir baxaq görək kim nə yazdı. Aha. Aha. Eybi yoxdur, indi baxarıq. Deməli, ilk olaraq suallara cavablandırıb Nəzrin. Müharibənin qəribə müharibə adlanmasının səbəbi. Fransanın Almaniya müharibə elan etməsinə baxmayaraq fəal hərbi əməliyyat aparmamaları, biraz cümlə düz gəlməyib. Dostluq və sərhədlər haqqında müqavilənin mahiyyətini qeyd edin, sualına yazın sanki. Polşa ərazisinin bölüşdürülməsi rəsmiləşdi. Üçüncü tapşırığımız 1939-1942-ci il əməliyyatlarını qeyd edin. Deməli, Nəzrin, orada sənin cavabın görünmür. Aha, hə, buradadır. Bəli, bəli. 39-cu il Almaniyanın Polşaya hücumu, 1940-cı il qəribə müharibə, 40-cı ilin yazı Alman ordusu Norveç və Danimarkanı ələ keçirdi, 41-ci ilin iyunu ildırıb sürətli müharibə planı. Yəqin həyata keçirdi yazmaq istəyirəm. Bunlar Nəzrinin cavabları idi. Aha, digər cavablara da baxaq. Səfərov Yusif yazıb ki, birinci suala, Almaniyadan Polşalıların tərk etməsinə görə qəribə adlandırırdılar. Maraqlı cavabdır. Üçüncü, 1939-cu ildə, sentyabr ayının 1-də Almaniyanın Polşaya hücum etməsi, 41-ci il iyunun 22-sində Almaniya SSR-yə hücum etdi, 42-ci ildə Almaniya baş qərargahı Qafqaza hücum planı hazırladı, yəqin yazmaq istəmişəm. Aha. Deməli, Muğumov Yusifin cavabları bu şəkildədir. Böyük Britaniya və Fransa Almaniyaya müharibə elan etsə də, 1940-cı ilin mayına kimi ona qarşı fəal hərbi əməliyyat aparmadı.
Uşaqlar, cavabların hər birini siz izləyirsinizmi? Aha, lap yaxşı. Buna görə də bu dövr tarixə qəribə müharibə adı ilə daxil olmuşdur. İkinci, SSR ilə Almanya arasında imzalanmış dostluq və sərhədlər haqqında müqaviləyə görə Polşa ərazisinin bölüşdürülməsi rəsmiləşdirildi. Üçüncü, müharibə 1939-cu il sentyabrın 1-də Almanyanın Polşaya hücumu ilə başladı. Polşa qoşunları məğlub oldu. Polşa hökuməti ölkəni tərk etmək məcburiyyətində qaldı. Cevahir və Gülsərin cavablarını oxuyaq. 1939-cu il sentyabrın 1-də Almanya Polşaya hücum edir. İkinci Dünya müharibəsi başlayır. 1942-ci ildə isə Bakı zəbt olunur. Almanya baş qərargahı Qafqaz hücum planı hazırlanır, edilir. 39-cu ildə Almanya Polşaya hücumu, 40-cı il qəribə müharibə, 40-cı ilin yazı Alman ordusu Norveç və Danimarka ilə ələ keçirdi. 41-ci ilin iyununda Böyük Britaniya və Fransa Almanyaya müharibə elan etsə də, 40-cı ilin mayına kimi ona qarşı fəal hərbi əməliyyat aparmadı. SSR ilə Almanya arasında imzalanmış müqaviləyə görə Polşa ərazisi bölüşdürüldü. 3-cü müharibə 39-cu il sentyabrın 1-də Almanyanın Polşa hücumu ilə başladı. Polşa hökuməti ölkəni tərk etdi. Uşaqlar, suallarınıza bir nəzər salın. Suallarımız belə idi. Birinci, müharibənin qəribə müharibə adlanmasının səbəbləri. Qəribə müharibə adlanmasının səbəbi, əksəriyyətiniz doğru cavab vermişsiniz uşaqlar. Bəli, İngiltərə və Fransa Almaniyaya müharibə elan etsələr də, fəal hərbi əməliyyatlara başlamadığına görə bu müharibə həmin dövr müharibəsi qəribə müharibə adlanır. Dostluq və sərhədlər haqqında müqavilənin mahiyyəti isə ondan ibarətdir ki, Almanya ilə SSR-i Polşanın bölüşdürülməsini rəsmiləşdirdilər. Cavabları eşidirsinizmi uşaqlar? Hansınız doğru, hansınız səhv yazdığınızı müəyyənləşdirin. 1939-42-ci ilin hərbi əməliyyatlarına gəldikdə isə uşaqlar, bu hərbi əməliyyatların çoxunu yazmışsınız, deməli, ona görə də doğru hesab edirəm. Ümumilikdə, deməli, Muhov Yusifin cavabları daha dolğun idi, daha doğru idi. Nəzrinin cavabları doğru hesab etmək olar, tapşırığı tam əhatə edirdi. Deməli, Muhov Yusif. Sənin cavablarına bir də nəzər salaq. Sən sualın birini cavablandırmamsan, birinci sualın cavabı doğru deyil, yanlışdır, yəqin ki, özün doğru cavabı eşitdir. İkinci cavabı isə doğru hesab edə bilərik. Cavahir və Gültən isə qızlar, siz burada birinci sualı ümumiyyətlə düzgün cavablandırmamsınız, tamamilə başqa bir. Bəli, başqa bir şeydən danışmışsınız. Digər cavablarınızı isə uşaqlar, düzgün hesab edirik. Aha, qayıdaq indi yenidən dərsimizi müzakirəsinə. Uşaqlar, sizə əvvəlcə təşəkkür edirəm ki, yəni internetin kəsilməsinə falan baxmayaraq cəhd göstərdiniz və proqramla da ilk dəfə tanış olduğunuz üçün çətinliklərinizin olması normaldır. Növbəti dərslərimizin daha yaxşı keçəcəyini də ümid edirik. İkinci Dünya müharibəsi haqqında mənə elə gəlir ki, kifayət qədər bilgiyə sahib olduq. Bəzi sizə qaranlıq qalan məqamlar isə izah etmək istəyərdim sizə. Deməli, uşaqlar, artıq sizin də qeyd elədiyiniz kimi, İkinci Dünya müharibəsi Almanyanın Polşaya hücumu ilə başlayır. Almanya 1939-cu il sentyabrın 1-də Polşaya müharibə elan etdi. Bəs niyə Polşaya müharibə elan edildi? Almanyanın ümumiyyətlə məqsədi nə idi? Siz bilirsiniz ki, Birinci Dünya müharibəsindən sonra dünya ölkələrində müxtəlif rejimlər yarandı. Bəzilərində liberal demokratik rejimlər, bəzilərində faşist diktaturası, bəzilərində isə kommunizm rejimi yarandı. Kommunizm rejiminin yarandığı ölkələr Rusiya və ona tabi olan ölkələr. Faşist rejiminin yarandığı ölkələr Almanya, İtaliya, bunu bilirsiniz, artıq bu barədə sizin məlumatınız var. Liberal ölkələr isə Qərbi Avropanın hegemon dövlətləri İngiltərə və Fransa, həmçində Amerika Birləşmiş Ştatlarında yaranan rejimlərdir ki, bunlar daha çox demokratik rejimlərdir. Onlar Birinci Dünya müharibəsinin yekunlarına keçirilən Paris sülh konfransına da əsasən
bilirsiniz ki, daha çox sülhü, əminamallığı təmin etmək istəyirlər. Amma Birinci Dünya Müharibəsində məğlub olan Almanya əvəz çıxma siyasəti yeridirdi. Ona görə də İkinci Dünya Müharibəsinin başlanmasının səbəbkarı elə məhz Almanya oldu. İkinci Dünya Müharibəsini başlayan rejimlər faşist və kommunist rejimləridir. İkinci Dünya Müharibəsini məhz onlar başlamışdılar. Deməli, uşaqlar, İkinci Dünya Müharibəsinin gedişində siz özünüz də artıq müəyyən məlumata malik oldunuz. Öyrənəndə də görəcəksiniz ki, tədqiqata aparmaq tapşırılacaqsa, onda da görəcəksiniz ki, Almanya SSR ilə birlikdə, daha doğrusu Rusiya ilə birlikdə müharibəyə başlasa da, müharibənin gedişində özü də SSR-yə hücum elədi. Və bu onu göstərir ki, onlar Almaniyanın özünün məqsədi daha çox ərazi keçirmək, dünyaya ağalıq etmək idi. Lakin elə Almanya müharibənin sonunda da məğlubiyyətə uğrayacaq. Onu növbəti dərslərdə biz müharibənin gedişində hansı proseslərin baş verəcəyini növbəti dərslərimizdə sizlə keçəcəyik. Deməli, uşaqlar, bugünkü dərsimiz İkinci Dünya Müharibəsinin başlanmasına aiddir. Həmin dövrdə olan hadisələrdən birinci mərhələdə baş verən qəribə müharibədir ki, bunun haqqında artıq siz özünüz müəyyən bir məlumata maliksiniz. Və onu da qeyd edeyim ki, uşaqlar, İkinci Dünya Müharibəsinin gedişində Almanya Avropada bir çox dövlətləri artıq ələ keçirmişdi. Bir çox dövlətləri ələ keçirmişdi. Məsələn, o deməli Hollandiyanı, Belçikanı, Danimarkanı, Norveçi bizim bu xəritəmizdə hamısı əks olunmur. Biraz müəyyən səbəblərdən digər dövlətlər xəritəsini burada əks etdirə bilmədik. Növbət dərslərdə bu problemi də aradan qaldıraraq. Fransanı gördüyünüz kimi ələ keçirmişdi, Polşa dönüşdürülmüşdü, bir hissəsi Rusiyadaydı, bir hissəsi Almaniyadaydı. Avropada yeganə azad olan İngiltərə idi. Almanya İngiltərəni ələ keçirə bilmədi. Bunun səbəbləri İngiltərənin çox güclü şəkildə müdafiə olunması idi. Ona görə də Almanya qərara gəlir ki, SSR-yə hücum etsin. Onun SSR-yə hücum planı isə ildırım sürətli müharibə planı adlanırdı. İldırım sürətli müharibə planının mahiyyəti ondan ibarətdir ki, tez bir zamanda SSR-ni də məğlub edib müharibədən çıxartır. Lakin 1941-ci ilin yayında başlanan SSR-yə hücum planı 1941-ci ilin dekabrında uğursuzluqla nəticələnir. Və bunun nəticəsində də uşaqlar, bu ildırım sürətli müharibə planının uğursuz olmasının bir səbəbini sizə bu şəkildə izah edim ki, 41-ci ilin dekabrında Moskvaya yaxınlaşanda Alman qoşunları onlar böyük bir qüvvə ilə hücum etmişlər SSR-yə. Moskvaya yaxınlaşanda Moskvada qışın sərt vaxtı, iqlimin sərt olması, Alman qoşunlarının buna tab gətirə bilməməsi onların geri çəkilməsinə səbəb oldu. Buna görə də ildırım sürətli müharibə planı 1941-ci ilin dekabrında Moskva ətrafındakı döyüşlərdə iflasa uğradı. Yadınızdadırsa 1914-cü ildə də Almaniyanın ildırım sürətli müharibə planı Marna döyüşündə iflasa uğramışdı. Bu iki faktı yadda saxlamaq lazımdır müqayisəli şəkildə. 1914-cü il Marna döyüşü ilə 1914-cü il Moskva döyüşlərinin oxşarlığı ondan ibarət ki, hər iki döyüşdə Almaniyanın ildırım sürətli müharibə planı boşa çıxır. Və uşaqlar, Almaniyanın belə bir təcavüzkar siyasət yeritməsi digər Avropa dövlətlərini, İngiltərə və Fransanı, o cümlədən də Amerika Birləşmiş Ştatlarının Almaniyaya yox, Rusiyaya kömək etməsinə gətirib çıxarır. Çünki onlar Almaniyanın da möhkəmlənməsini, güclənməsini istəmirdilər. Belə bir vaxtda Yaponiya uzaq şərqdə Sakit Okeanda yerləşən Pearl Harbor bazasına, bu baza Amerika Birləşmiş Ştatlarına məxsus idi, zərbə indirir. Həmin zərbəyə cavab olaraq isə İngiltərə və həmin üçün Amerika Birləşmiş Ştatları
Yaponiya müharibə elan edilir. Beləliklə, Yaponiyada müharibəyə qoşulmuş olur. Daha doğrusu, Amerika Birləşmiş Ştatları Yaponiya müharibə elan edir. Şərqdə müharibə başlayır. Müharibənin gedişində uşaqlar. Bayaq qeyd elədiyim kimi, Amerika Birləşmiş Ştatları ilə Böyük Britaniya SSR ilə həmrəy olduqlarını elan eləmişdilər. Və 1941-ci ilin yayında Amerika Birləşmiş Ştatları Böyük Britaniya ilə Atlantika Xartiyası adlı bir sənəd imzalayır. Həmin sənəddə qeyd olunurdu ki, onların başqa ərazilər tutmaq niyyətləri yoxdur, zorakılığa qarşı çıxır və ədalətli dünya yaradılmasını istəyirlər. Qeyd edim ki, 1941-ci il avqustunda bağlanan bu Atlantika Xartiyasına əsasən nəticədə Birləşmiş Millətlər bəyannaməsi 1942-ci ildə imzalanır və 1945-ci ildə isə onun əsasında da indi bizim bildiyimiz Birləşmiş Millətlər Təşkilatı adı olan təşkilat formalaşır. Uşaqlar, bu mövzu ilə bağlı sizi maraqlandıran hər hansı bir sualınız var? Sizə bu şəkildə İkinci Dünya Müharibəsi haqqında hər hansı bir məlumat çatdıra bildim? Aha. Fəal həbəm yaşı. Deməli, nəzrin, mən bugün sizə İkinci Dünya Müharibəsi haqqında ev tapşırığını elan edəcəkdim ki, İkinci Dünya Müharibəsi haqqında əlavə məlumat toplayın. Mən istəyirdim ki, onu da araşdırasınız ki, siz nə üçün 39-cu ildə İngiltərə və Fransa Almaniyaya müharibə elan etsələr də fəal hərbə əməliyyata başlamadılar. Bu sizin bir növ olacaq ev tapşırığınız. Növbəti dərsimizdə siz tapdığınız məlumatları təqdim edərsiniz, onu da müzakirə edərik və fikirlərinizin hansının doğru, hansının yanlış olduğunu da onda mən sizə deyəcəm. Çünki uşaqlar, bundan sonra bu hadisə ilə bağlı digər faktlarla da rastlaşacaq biz növbəti mövzularda. Ona görə də, nəzrin, çox maraqlı bir sual vermişsən, elə bu sualı sənin özün müstəqil araşdırıb tapacağına da inanıram. Başqa sualı olan var? Muğumov Yusif, nə söylənə bildin? Bəli, buyur Nəzrin. Bizim Gülten və Cevahir, sizin kameranız bağlanıb, görüntünüz ekranda yoxdur. Siz nə deyə bilərsiniz uşaqlar? Yəqin ki, uşaqlar, bəli, onların da yəqin nəsə kompüterdə problemləri olduğuna görə yarımçıq qaldı. Deməli, uşaqlar, aha, uşaqlar, ev tapşırığınız İkinci Dünya Müharibəsi haqqında internet resurslarından istifadə etməklə məlumat toplamaq olacaq və ona nəzrinin bir sualı da əlavə olundu. Onu da həmçinin araşdırmalarınızda ona xüsusi diqqət edin ki, nə üçün 1939-cu ildə İngiltərə və Fransa Almaniyaya müharibə elan etsə də fəal hərbi əməliyyata başlamayıblar. Ev tapşırığı hamıya aydın oldu mu uşaqlar? Ev tapşırığını eyni zamanda bəhs etdim, nəzrin, mən Atlantika Xartiyası haqqında danışdım sizə. Sən həminsə, necə diqqət etməmsən? Atlantik okeanda Amerika Birləşmiş Ştatları ilə Böyük Britaniya arasında imzalandığına görə bu xartiya Atlantika Xartiyası adlanır. Və nəzrin, Atlantika Xartiyasının məzmunu haqqında da məlumat verdim. Onun nəticəsində 42-ci ildə yaradılan Birləşmiş İttifaq haqqında və
yekun olarak Birleşmiş Milletler Təşkilatı yadıma saxlanır. Ola bilsin, həmin vaxt sənin internetində nəsə bir, belə deyək, problem yaranır, ona görə eşitməmişsən. İndi eşidə bildin. Aha. Uşaqlar, ev tapşırığını sizə. Atlantika xaritəsi, bəli. Uşaqlar, ev tapşırığınızı yazıram, götürüb hazırlaşarsınız. İkinci Dünya Müharibəsi haqqında məlumat toplayıb təqdim edəcəksiniz bizə. Növbəti dərsimiz uşaqlar, mən sizə əvvəlcədə məlumat verəcəm, nə vaxt olacağı ilə bağlı. Oldu uşaqlar, sağ olun. Uğurlar.